Mütləq insan qayıdacaq Allahın huzuruna. Ona görə bu gün fürsətdir ki, insan imanını qoruyub saxlasın. Allahdan sabitlik istəsin. İman üzərində yaşamağı Allahdan diləsin ki, və son nəfəsinə qədər iman üzərində də bu dünyadan köçməyi Allahdan istəsin. Çünki Allahın imtahanı çətin olacaq. Allah hər birimizin üzünü ağ eləsin o imtahanda. Yəni Allahın huzuruna getməzdən əvvəl gərək biz bu həyatda özümüzü hesaba çəkək. Allah Teala insanın yaradılışını Quran-ı Kərimdə bildirir, izah edir insanlığa. İnsanlığa insanın yaradılışını Allah bildirir. İnsanın yaradılışı nədən meydana gəlir? Nütfədən, ana bətnində, nütfə halında olur. Hər bir kəsin yaradılışını Allah Teala, kişi və qadın. Sonra Allah Teala insanın nütfədən sonraki halını bildirir, qeyd edir. Sonra Allah onu bir ət parçasına çevirir, insanı ət parçasına. İnsanı o ət parçasından sonra ona surət verir. Bir insanlıq şəkli verir. Onu insan səviyyəsində düzəldir, təyin edir Allah Teala və sonra ona surət verir. Və sonra ona Allah ruh verir. İnsan bunları düşünməlidir. Ağıl sahibi insan bunları düşünməlidir ki, Allah Teala onu bir insan olaraq yaradıb. Allah xüsusən də qeyd edir ki, biz insanı ən gözəl biçimdə, ən gözəl təqvimdə yaratdıq. Təqvim nədir? Dik, düz, qamətdə. Amma insan Allaha qarşı bəzən nankor olur.